Qoç. Asan gün deyil. Bir çox qoç məişət məsələləri ilə məşğul olmalı olacaq və bu həmişə asan olmayacaq. Yaxınlarınızla xırda fikir ayrılıqları mümkündür, lakin bu ciddi münaqişələrə səbəb olmayacaq. Heç bir böyük və ya ciddi layihəyə başlamamalısınız, vəziyyətlər həmişə sizin xeyrinizə işləməyəcək. Günün ikinci yarısında emosiyaların öhdəsindən gəlmək çətin olacaq. Heç bir səbəb olmadan narahat olmağa meyilli olacaqsınız. Rahatlıq tapmaq üçün əvvəllər vaxtınız olmayan sevimli işlərinizlə məşğul olmaq zərər verməz. Bugün siz mürəkkəb məsələləri başa düşəcəksiniz. Əvvəllər yalnız təxmin edilə bilən şeylər tamamilə aydın olacaq. Bu, gələcək üçün planlarınız barədə qərar verməyə, indi nəyə diqqət yetirəcəyinizə və daha sonraya nələrin təxirə salınacağına qərar verməyə kömək edəcək. Günün birinci yarısı mühüm söhbətlər, birgə fəaliyyətlərin müzakirəsi üçün münasibdir. İkinci yarıda sərbəst xoş söhbətlər, eləcə də əyləncə və istirahət üçün vaxt gələcək. Pulla ehtiyatlı olun, plansız alışlar üçün bu yaxşı gün deyil. Hədiyyələr və xoş sürprizlər, o cümlədən romantik sürprizlər ola bilər. Səhər diqqətinizi problemlərdən yayındırmağa çalışın. Bu vaxtı xoş və faydalı işlərlə doldurmaq daha yaxşıdır. Bu, pozitiv qalmağınıza kömək edəcək. Özünüzü nəzərə çarpacaq dərəcədə yaxşı hiss edəcəksiniz, enerjinizi və şənliyinizi başqaları ilə bölüşəcəksiniz. Günün ikinci yarısında müsbət tendensiyaların təsiri artacaq. Bu dəfə həm xoş xəbərlərlə, həm də yeni imkanlarla sevindirəcək. Ən vacib məqsədlərə necə nail olmaq, çox səy göstərdiyiniz bir işdə uğur qazanmaq aydın olacaq. Köhnə tanışlarla, uşaqlıq və gənclik dostları ilə görüş xoş olacaq. Günün ilk yarısı üçün vacib heç nə planlaşdırmamaq daha yaxşıdır. Bu vaxt rahat bir məclis, eləcə də bəzi tanış ev işləri üçün çox uyğundur. Şəxsən sizinlə və ya ən yaxınlarınızla bağlı xoş xəbərlər ola bilər. Gözlənilməz hədiyyələr, xoş sürprizlər istisna deyil. Günün ikinci yarısı ünsiyyət üçün əlverişli olacaq. Köhnə tanışlar gözəl ideyaları bölüşəcək, onların həyata keçirilməsinə məmnuniyyətlə köməklik göstərəcəksiniz. Bu vaxt məişət texnikası almaq üçün münasibdir. Siz həqiqətən faydalı şeylər seçəcək və böyük sövdələşmələr bağlayacaqsınız. Gün yeni bir şey öyrənmək üçün mükəmməldir. Faydalı ola biləcək hər şeyi tez xatırlayacaqsınız, əvvəllər nəyin çətin göründüyünü başa düşəcəksiniz. Bəzi gözlənilməz kəşflər, eləcə də sizi maraqlı fikirlərə sövq edəcək uğurlu təsadüflər ola bilər. Boş yerə vaxt itirməyəcəksiniz, özünüz və başqaları üçün çox faydalı işlər görəcəksiniz. Çətin vəziyyətdə qalanlara kömək etmək imkanı yaranacaq. Sevdiklərinizlə gözəl anlaşacaqsınız. Şübhəsiz ki, hər kəsi ofsunlayacaq bir iş olacaq və siz əla vaxt keçirəcəksiniz. Səhər saatlarında diqqətinizi faydalı işlərə yönəltmək vacibdir. Özünüz və başqaları üçün nə qədər çox şey etməyi bacarsanız, özünüzü bir o qədər inamlı və sakit hiss edəcəksiniz. Əvvəllər fikirləri sizin fikirlərinizlə üst-üstə düşməyənlərlə ciddi məsələləri müzakirə etməmək daha yaxşıdır. Ancaq köhnə müttəfiqlərlə ünsiyyət sizi sevindirəcək, onlar sizi dəstəkləyəcəklər. Gün təşkilati məsələlərin həlli, sənədlərin tərtibi, dövlət qurumları ilə əlaqə üçün münasibdir. Rahat bir atmosferdə iş məsələlərini müzakirə edə bilərsiniz. Əvvəllər yalnız işgüzar xarakter daşıyan münasibətlər daha az rəsmi olacaq və bu xoşunuza gələcək. Buğa. Gününüz xeyir. Bütün planlaşdırılan işlərin öhdəsindən mükəmməl gələ biləcəksiniz. Yaxınlarınız istənilən işdə sizə kömək etməkdən məmnun olacaqlar. Uzun müddətdir sizi narahat edən mühüm məsələləri onlarla müzakirə edə biləcəksiniz. Bir çox buğa müstəsna dərəcədə uğurlu alışlar edə biləcək. Çölə çıxmaq, dostları ziyarət etmək və ya evdə qonaq qəbul etmək üçün yaxşı vaxtdır. Yaxşı təəssürat yaratmaq heç də çətin olmayacaq. Əla vaxt keçirəcək, müsbət emosiyalarla yüklənəcək və maraqlı tanışlıqlar edəcəksiniz. Günün başlanğıcı yeni dostlarla tanış olmaq üçün əladır. Müxtəlif insanlarda xoş təəssürat yaratmaq sizin üçün asan olacaq. Ən yaxşı tərəfinizi göstərəcəksiniz və əvvəllər sizi kiçik hesab edən insanlar nə qədər yanıldıqlarını anlayacaqlar. Gözlənilmədən qonaqlar gələ bilər, onlardan çox razı qalacaqsınız. Günün ikinci yarısı istənilən yaradıcı fəaliyyət üçün münasibdir. Onlar sizi ruhlandıracaq, müsbət emosiyalar bəxş edəcək. Köhnə hobbiyə qayıtmaq istəyəməyiniz mümkündür.
Siz hətta onu necə əlavə gəlir mənbəyinə çevirəcəyinizi anlaya bilərsiniz. Səhər istənilən vacib iş həmişəkindən biraz daha çətin olacaq. Mümkündür ki, bəzi gözlənilməz çətinliklər yaransın, daha vacib işləri təxirə salmaq lazım gələcək. Ancaq müsbət tendensiyaların təsiri sürətlə artacaq və tezliklə həyatın yaxşılaşdığını hiss edəcəksiniz. Günün ikinci yarısı bəzi ailə işləri, eləcə də dostların sizə kömək edəcəyi istənilən faydalı fəaliyyət üçün münasibdir. Siz köhnə bir hobbini xatırlayacaqsınız. Ola bilsin ki, onun sayəsində xoş tanışlıqlar baş tutsun. Günün ilk yarısı ciddi işlərlə məşğul olmaq üçün əlverişlidir. Siz diqqətlisiniz, sonradan vacib ola biləcək xırda detallara diqqət yetirəcəksiniz. Bu zaman verilən qərarlara peşman olmayacaqsınız. Nağd pul daxil olmaları, o cümlədən gözlənilməz mənbələrdən gəlirli sövdələşmələr mümkündür. Daha sonra istirahət və ünsiyyət üçün əlverişli vaxt olacaq. Dostlarla görüşlər yaxşı keçəcək, həm əvvəlcədən planlaşdırılanlar, həm də tamamilə gözlənilməz görüşlər nəzərdə tutulur. Romantik bir görüş məyus etməyəcək. Əhəmiyyətli işlər üçün yaxşı gündür. Çətinliklər sizi qorxutmayacaq və planlarınızdan əl çəkməyə məcbur etməyəcək, bütün maneələri dəf etmək üçün bir yol tapacaqsınız. Dostlar və müttəfiqlərlə ümumi işləri müzakirə etmək, birlikdə həyata keçirəcəyiniz planları razılaşdırmaq mümkün olacaq. Anlaşmazlıq və mübahisələr üçün heç bir səbəb olmayacaq. Bugün çoxlu narahatlıqlar olsa da, köhnə hobbiyə qayıtmağa vaxtınız olacaq. Yenə çox müsbət emosiyalar verəcək. Gün kiçik alışlar üçün münasibdir. Özünüz və ya yaxınlarınız üçün bir şey ala bilərsiniz, hər halda seçimdə səhv etməyəcəksiniz. Ən vacib işlərə diqqət yetirməyə dəyər. Bugün çoxdan qoyduğunuz məqsədə çatmaq, son zamanlar üzərində çox düşünməli olduğunuz məsələni həll etmək şansınız olacaq. Köhnə fikirlərə qayıda bilərsiniz, onları həyata keçirmək mümkün olacaq. Gün alış-veriş üçün əlverişlidir, həm əvvəlcədən planlaşdırılmış, həm də plansız alışlardan söhbət gedir. Şübhəsiz ki, uzun müddət sizi məmnun edəcək əşyaları seçəcəksiniz. Emosional vəziyyətinizi izləməyə çalışın. Bu, xüsusilə səhər vacibdir, çünki əhvalınız tez-tez dəyişə bilər. Stresli vəziyyətlərdən qaçmağa çalışın, yaxşı şeylər haqqında daha çox düşünün. Əkizlər, gözəl gündür. Optimist münasibət uzun müddət həll etməkdə tərəddüd etdiyiniz problemlərin öhdəsindən gəlməyə kömək edəcək. Bəzi əkizlər nüfuzlu himayədarlar əldə edə biləcəklər. Dost münasibət başqaları ilə münasibətlərinizi yaxşılaşdırmağa kömək edəcək, xüsusən də son vaxtlar çoxlu fikir ayrılıqlarınız varsa. Yaxınlarınızla ciddi məsələləri müzakirə etmək üçün əlverişli zamandır. Axşam saatlarında ortaq işgüzar maraqlarınız olan dostlarla görüşmək faydalı olacaq. Ünsiyyət sizə həzz verməklə yanaşı, sizi yeni perspektivli ideyalarla da ruhlandıracaq. Qərar verməkdə tələsməməyə, təlaşdan qaçmağa və təxribatlara tab gətirməyə çalışın. Bugün başqaları hansısa yolla sizə təsir göstərməyə çalışsalar belə, sakit qalmaq və öz tərzinizlə hərəkət etmək bacarığı sizə çox faydalı olacaq. İntuisiyanız sizə necə davam edəcəyinizi söyləyəcək. Ancaq başqalarının məsləhətləri olduqca zərərli ola bilər. Bu, planlaşdırılmamış alışlar, xüsusən də böyük alışlar üçün yaxşı gün deyil. Özünüz və yaxınlarınız üçün nəyin həqiqətən faydalı olduğunu anlamaq çətin ola bilər. Ancaq kiçik alışlar uğurlu olacaq. Gün böyük alışlar üçün əlverişlidir. Özünüz və ailə üzvləriniz üçün bir şeylər ala bilərsiniz, hər halda seçimdə səhv etməyəcəksiniz. Səfərlər yaxşı nəticələnəcək, xüsusən də yaxınlarınızdan biri sizi müşayiət edərsə. Gözlənilməz görüş maraqlı fikirlər doğuracaq, bəzi tanış hallara fərqli nəzər salmağa kömək edəcək. Günü təhsilə və ya yaradıcılığa həsr etməyə qərar verənlər üçün yaxşı gün olacaq. Çoxlu yaxşı ideyalar olacaq və onları həyata keçirmək fürsəti mütləq ortaya çıxacaq. Boş oturmaq istəməyəcəksiniz, gün çox məhsuldar keçəcək. Xoş görüşlər və maraqlı söhbətlər günüdür. Darıxdığınız insanlarla söhbət etmək imkanı olacaq. Köhnə tanışlar sizi maraqlı təkliflərlə sevindirəcək, yeni ümumi planlarınız ola bilər. Gün gəzintilər və səfərlər, maarifləndirici ekskursiyalar, eləcə də üfüqlərinizi genişləndirməyə və yeni bir şey öyrənməyə imkan verən istənilən fəaliyyət üçün əlverişlidir. Planlaşdırılmamış xərclər mümkündür.
Onların böyük olması ehtimalı azdır və əlbəttə ki, büdcənizə ciddi zərbə vurmayacaq. Günün ikinci yarısında nağd pul daxil olmaları ehtimalı çox yüksəkdir. Gün qeyri-rəsmi görüşlər, dostlarla və ruhən sizə yaxın olan digər insanlarla ünsiyyət üçün əlverişlidir. Başqalarının ruhunda nə olduğunu başa düşəcəksiniz, hamıya dəstək olmaq üçün bir yol tapacaqsınız. Sevinəcəyiniz gözlənilməz işgüzar təkliflər mümkündür, səmərəli əməkdaşlığın başlanğıcı istisna deyil. Ola bilsin ki, həll edilməli olan bəzi kiçik məişət problemləri yaransın. Onların öhdəsindən tez gələcəksiniz və yaxınlarınız bu işdə kömək etməkdən məmnun olacaqlar. Axşam istirahət üçün əlverişlidir, yaxşı kitab və ya maraqlı film tapın. İlham mənbəyi axtarın, bugün çox şeyə nail olmaq, mürəkkəb problemləri həll etmək, hər şeyin öhdəsindən gəlmək üçün məhz bu lazımdır. Həyatınıza yeni bir şey gətirmək, gündəlik işlərdən qaçmaq faydalı olacaq. Hər hansı gözlənilməz hadisələrə diqqət yetirin. Onlar maraqlı düşüncələrə səbəb ola bilər, tanış işlərə yeni bir işıqda baxmağa kömək edə bilər. Günün ilk yarısında cəld hərəkət etməli olacaqsınız, çünki işiniz çox olacaq. Daha sonra yaxınlarınızla ünsiyyət, bəzi ailə hadisələri, ev tətilləri üçün əlverişli olan daha sakit bir vaxt gələcək. Xərçəng. Uğurlu gündür. Əksər xərçənglər bütün zəruri məsələləri asanlıqla və uğurla həll edə biləcəklər. Yeni bir şey öyrənmək və ya imtahanlara hazırlaşmaq üçün yaxşı vaxtdır. Qazandığınız biliklər uzun müddət yaddaşınızda qalacaq və mütləq sizin üçün faydalı olacaqdır. Dostlar və yoldaşlar xahişiniz olmadan da köməyinizə gələcəklər. Nüfuzlu insanların dəstəyini qazanmaq fürsəti yaranacaq ki, bu da işlərinizin vəziyyətinə gözəl təsir edəcək. Qarşınızda cazibədar perspektivlər açılacaq ki, siz bundan uğurla istifadə edəcəksiniz. Qısa səfərlər üçün yaxşı vaxtdır, onlar çox sevinc gətirəcəklər. Yeni planlar, imkanlar və perspektivlər günüdür. Bugün siz əvvəllər açıq-aydın görünən bir çox vəziyyətlərə yeni şəkildə baxacaqsınız. Harada səhvlərə yol verdiyiniz və onları necə düzəltməli olduğunuz aydın olacaq. Bir çox fikir ayrılıqları keçmişdə qalacaq, çünki başqaları sizin haqlı olduğunuzu qəbul edəcək. Yeni işlər götürmək yaxşıdır, tez bir zamanda yeni uğurlar qazanacaqsınız və bu, əlbəttə ki, sevindirəcək. Kömək etmək istəyənlər olacaq. Onlarla ünsiyyət çox xoş olacaq. Romantik və ya dostluq münasibətlərinin başlanğıcı istisna edilmir. Günün ikinci yarısı gəzinti və dostlarla görüş üçün münasibdir. Gün həm vacib, həm də vacib olmayan istənilən faydalı işlər üçün mükəmməldir. Uzun müddət öhdəsindən gələ bilmədiyiniz işin öhdəsindən asanlıqla gələ bilərsiniz. Son vaxtlar hər kəsi bezdirən xırda problemlərin də öhdəsindən gələcəksiniz. Gözlənilməz nağd pul daxil olmaları, həmçinin hədiyyələr, xoş sürprizlər ola bilər. Günortadan sonra özünüzü çox yormamağa çalışın. Bu zaman daha yaxşı olar ki, ciddi fiziki gücdən, eləcə də izdihamlı tədbirlərdən qaçasınız. Yaxınlarınıza diqqət yetirin. Çox çətin məsələləri müzakirə etmək mümkün olacaq, bu münasibətlərə xeyir verəcək. Başqalarından çox şey gözləməyin. Başqalarının zəif cəhətlərinə boyun əymək, gərgin anları yumşaltmaq və mehriban qalmaq daha yaxşıdır. Bu yanaşma bugün sizə mübahisələrdən və ünsiyyətdə sadəcə gərgin anlardan qaçmağa imkan verəcək. Bütün fikirləriniz dərhal dəstək almayacaq, nədən belə qərarlar verdiyinizi izah etməyə hazır olun. Günün qalan hissəsi yaxşı keçəcək. Uzun müddət məşğul ola bilmədiyiniz faydalı işlər üçün uyğun gəlir. Çoxdan başladığınız işi bitirə bilərsiniz. Elmi uğurlar da ehtimal olunur. Gün çətin işlərlə məşğul olmaq, əvvəllər çətin görünən işləri başa düşmək üçün əlverişlidir. Bugün yeni bir şey öyrənməyə başlasanız, tezliklə ilk uğurlarınızı əldə edəcəksiniz. Tezliklə yeni məlumatlar faydalı olacaq. Köhnə dostlarla söhbət etməkdən həzz alacaqsınız. Onlar sizi ruhlandıracaq, son vaxtlar ortaya atdığınız ideyaları dəstəkləyəcəklər. Günorta köhnə dostları və digər yaxın insanları ziyarətə dəvət etmək üçün əla vaxtdır. Siz həm hər kəs üçün maraqlı işlər, həm də əylənməyin yollarını tapacaqsınız. Gün məşğul keçəcək, faydalı işlərlə dolu olacaq. Çoxdan tanış olan işlərin öhdəsindən gələcəksiniz və tamamilə yeniləri ilə bir çox suallara cavab tapacaqsınız. Liderlik keyfiyyətləriniz diqqətdən kənarda qalmayacaq, insanlar həvəslə sizi izləyəcək və bir çox ideyalarınızı dəstəkləyəcəklər.
Köhnə və yeni müttəfiqlərin dəstəyi sayəsində peşəkar və ya şəxsi bir sıra mühüm məqsədlərə nail olmaq mümkün olacaq. Günün ikinci yarısında təlaş və çaşqınlıqdan çətin ki, yaxa qurtara biləsiniz, ancaq soyuqqanlılığınızı qoruyub saxlayacaq, plana uyğun hərəkət etməyə çalışacaqsınız və bu, səhvlərdən qaçmağa imkan verəcək. Köhnə dostlarla görüşdən həzz alacaqsınız, birlikdə gözəl vaxt keçirəcəksiniz. Şiir. Qeyri-müəyyən bir gündür. Səhər enerji artımı və yaradıcılıq qabiliyyətlərinin oyanmasını hiss edəcəksiniz. Eyni zamanda bir çox şirlər şəxsi həyatları ilə bağlı narahatlıqların öhdəsindən gələcəklər, ona görə də iş üzərində cəmləşmək çətin olacaq. Çox iş götürməyin və tələsik qərarlar verməyin. Güvəndiyiniz təcrübəli insanlarla məsləhətləşmək zərər verməz. Ağlınıza çoxlu maraqlı fikirlər gələcək ki, bu da tezliklə gəlirinizi əhəmiyyətli dərəcədə artırmağa imkan verəcək. Axşam çölə çıxmaq, aktiv ünsiyyət, dostlarla görüş və ya romantik görüşlər üçün idealdır. Gün mühüm məsələlərin müzakirəsi üçün münasibdir. Heç kəsi incitmədən öz fikrinizi birbaşa və aydın ifadə edə biləcəksiniz. Ətrafınızdakı insanların xoşuna gələcək, çoxları sizinlə dostluq etmək istəyəcək. Yaxşılığa doğru dəyişmək və son zamanlar heç də asan olmayan münasibətləri gücləndirmək şansı olacaq. Gün idman, açıq hava fəaliyyəti üçün əlverişli olacaq. Hər ikisi üçün əlbəttə ki, xoş bir çevrə olacaq. Emosional vəziyyətinizi izləyin, mümkünsə lazımsız gərginlikdən, mənfi informasiyalardan qaçın. Çox şey etmək istəyəcəksiniz, ancaq istirahət üçün kifayət qədər vaxtınızın olması üçün günü planlaşdırmaq daha yaxşıdır. Yorulmamaq vacibdir. Həddindən artıq işləmək həm rifaha, həm də əhval-ruhiyyəyə pis təsir göstərə bilər. Özünüzü və yaxınlarınızı necə sevindirə biləcəyinizi düşünün. Gün gəzintilər, maarifləndirici ekskursiyalar, hər kəsin çoxdan ziyarət etmək istədiyi yerlərə səyahətlər üçün əlverişlidir. Romantik münasibətlərdə müsbət tendensiyaların təsiri nəzərə çarpacaq. Görüşlər, şübhəsiz ki, yaxşı keçəcək, sevgililər çoxlu xoş anlar yaşayacaqlar. Bəziləri çoxdan arzuladıqları etirafları eşidəcəklər. Bir çox fəaliyyətlər üçün yaxşı gündür. Ürəyinizin hökm etdiyi istiqamətə gedin və ulduzlar sizi mütləq dəstəkləyəcək. Adi işlər darıxdırıcı görünməyəcək, çünki onlara yaradıcılıqla yanaşmağa çalışacaqsınız. Bu, çox səy göstərmədən əla nəticələr əldə etməyə imkan verəcək. Daşınmaz əmlak, tikinti, təmirlə bağlı məsələləri həll edə bilərsiniz. Emosional vəziyyətinizi izləməyə çalışın, təsir edə bilməyəcəyiniz vəziyyətlərə görə əsəbilik yaşamayın. Bu, xüsusilə günorta saatlarında vacibdir. Bu zaman əhval-ruhiyyəniz çətin ki, sabit olsun. Sizi dəstəkləyənlərlə əlaqə saxlamaq optimist olmağınıza kömək edəcək. Gün faydalı işlər üçün yaxşıdır. Əlbəttə ki, çətinliklərin öhdəsindən tək gəlmək məcburiyyətində olmayacaqsınız. Dəstək verməyə və kömək etməyə hazır olan insanlar var, köhnə tanışlarla bir araya gələ bilərsiniz. Onlarla yenidən danışmağa şad olacaqsınız. Ola bilsin ki, əvvəllər sırf mehriban olan münasibətlər romantik xarakter alsın. Şəxsi münasibətlərdə təşəbbüs göstərməyə dəyər. Bunun üçün indi ən əlverişli məqamdır. Hisslərinizi sevdiyiniz insanla bölüşə bilərsiniz, sizi düzgün başa düşəcək və sizə dəstək olacaq. Daha əvvəl başlayan işləri başa çatdırmaq üçün yaxşı gündür. İstədiyiniz nəticəni əldə etmək üçün necə hərəkət etmək, haradan başlamaq və nə gözləmək lazım olduğu aydın olacaq. Əvvəllər öyrəndikləriniz faydalı olacaq. Təcrübə sayəsində siz özünüz səhv etməyəcəksiniz və başqalarının səhv etməsinə mane olacaqsınız. Gün evinizi təmizləmək, bəzəmək, sevdiklərinizlə birlikdə istifadə edəcəyiniz əşyaları seçmək və almaq üçün əlverişlidir. Adi işlər darıxdırıcı və yorucu görünməyəcək, üstəlik, çox vaxt onlara yaradıcılıqla yanaşmağı bacarırsınız və bu, həyata xoş müxtəliflik gətirir. Qız. Ən asan gün deyil. Səhər saatlarında qız bürclərinin əksəriyyəti hətta yaxın insanlarla belə ümumi dil tapmaqda çətinlik çəkəcəklər. Xırda məsələlərlə bağlı mübahisələr və fikir ayrılıqları mümkündür. Heç bir ciddi layihələrə başlamamalı və hər hansı mühüm qərarlar qəbul etməməlisiniz. Səliqəyə salmaq və lazımsız şeylərdən qurtulmağa diqqət yetirin, bu düşüncələrinizi toplamağa və müsbət əhval-ruhiyyəyə girməyə kömək edəcək.
Günün ikinci yarısında başqa insanları daha asan başa düşəcəksiniz. Köhnə dostlarla səmimi söhbətlər üçün yaxşı vaxtdır. Axşamı özünüzlə tək keçirməyə, gələcəyi düşünməyə və prioritetlərinizi yenidən nəzərdən keçirməyə dəyər. Günün əvvəlində xüsusilə həssas olacaqsınız, xırda şeylərdən inciyə və ya başqa vaxtlarda əhəmiyyət vermədiyiniz iradlara kəskin reaksiya verə bilərsiniz. Hər məsələdə mehriban davranın və dəstək olanlarla daha çox vaxt keçirməyə çalışın, ətrafındakı hər kəsi tənqid edənlərdən uzaq durun. Zamanla müsbət tendensiyaların təsiri artacaq, əhvalınız yaxşılaşacaq. Günün ikinci yarısı uzun müddət diqqətinizi cəmləyə bilmədiyiniz çətin işlər üçün idealdır. İndi bir çox vəzifələrin öhdəsindən tez gələ bilərsiniz. Ən məhsuldar olmasa da pis gün deyil. Narahatlıqlardan qaça, asan və xoş bir iş görə bilərsiniz. Əvvəllər ciddi qəbul etmədiyiniz çox sadə şeylər gözlənilmədən ruhlandırıcı olacaq. Dostlarla həm planlaşdırılan, həm də son anda təyin olunan görüşlər yaxşı keçəcək. Ev işləri yorucu görünməyəcək və çətin ki, çox olsun. Axşam kiçik bir ailə tədbiri və ya sevdiyiniz insanla xüsusi şam yeməyi üçün münasibdir. Yaxınlarınızı sevindirəcək bir şey tapacaqsınız, şübhəsiz ki, sizin üçün əziz olanlara müsbət emosiyalar bəxş edə biləcəksiniz. Gün sizi çoxdan maraqlandıran bir işə başlamaq və ya son vaxtlar sizi narahat edən problemi həll etməyə çalışmaq üçün mükəmməldir. İndi siz çox ixtiraçı və bacarıqlısınız, tez-tez başqalarının görmədiyi imkanları görürsünüz. Çoxları bugünkü uğurlarınıza heyran olacaq. Dostlarla fikirlərinizi bölüşmək faydalıdır. Bəzi faydalı məsləhətlər eşidəcəksiniz, səhvlərdən necə qaça biləcəyinizi başa düşəcəksiniz. Ola bilsin ki, köhnə tanışlar yaxın gələcək üçün fəaliyyət planını müəyyənləşdirməyə kömək etsinlər. Böyük planlarınız varsa, onları özünüz həyata keçirməyə başlayın, o zaman ilk uğurlara tez nail olacaqsınız. İlk vaxtlar kiminləsə ortaq hərəkətlər barədə razılaşmaq çətin olacaq, amma çox az vaxt keçəcək və sizə qoşulmaq istəyənlər meydana çıxacaq. Maliyyə ilə bağlı məsələləri müzakirə etməyə tələsməmək daha yaxşıdır. Bu mövzuda söhbətlər üçün günün ikinci yarısı münasibdir. Enerjinizi dinc istiqamətə yönəltmək vacibdir, beləcə çox şeyə nail olacaqsınız. Faydalı işlər tutqun fikirlərdən yayındıracaq, uğur isə sizi sevindirəcək. İstedadlarınız üçün gözlənilməz istifadə yolları tapacaqsınız, çoxdandır bacarmadığınız işlə məşğul olacaqsınız. Əvvəllər fikrinizlə maraqlanmayan insanlar onu dinləyəcək və bir çox cəhətdən haqlı olduğunuzu başa düşəcəklər. Yeni bir iş götürə bilərsiniz, hər şeyi tez başa düşəcəksiniz, sizə lazım olanı öyrənəcəksiniz. Uğurlu təsadüflər ola bilər. Onlar sizin üçün vacib bir işdə nəzərə çarpacaq uğur qazanmağınıza kömək edəcəklər. Günün ikinci yarısı sizi çoxdan xoş təəssürat yaratmaq istədiyiniz insanla ünsiyyət üçün münasib olan xoş görüşlə sevindirəcək. Tərəzi. Ən yaxşı gün deyil. Səhər ciddi məsələlər və mühüm söhbətlər üçün çox uyğun deyil. Bir çox tərəzilər ailə üzvləri ilə qarşılıqlı anlaşmaya nail olmaqda həmişəkindən daha çətin olacaq. Özünüzü idarə etməyə çalışın, ətrafınızdakıların xırda çatışmazlıqlarına laqeydlik göstərin. Bu, sizin üçün vacib olan bütün insanlarla sülh münasibətlərini qorumağa kömək edəcək. Yaxınlarınızın problemlərinin həllinə kömək etməli olacaqsınız. Bu, çox asan olmayacaq, amma aranızda qarşılıqlı anlaşmaya ən yaxşı təsir göstərəcək. Siz isti minnətdarlıq və tezliklə lazımlı olacaq faydalı məsləhətlər alacaqsınız. Qeyri-adi görüşlər və çox xoş tanışlıqlar günüdür. Haqqında əvvəllər çox yaxşı şeylər eşitdiyiniz insanlarla şəxsən ünsiyyət qura biləcəksiniz. Mümkündür ki, tezliklə sizin üçün vacib olacaq dostluq münasibətləri yaransın. Günün əvvəlində planlaşdırılmamış səfərlər, eləcə də imtina etmək istəmədiyiniz dəvətlər ola bilər. Yəqin ki, çoxdan arzuladığınız yerə baş çəkəcəksiniz. Daha sonra ailə məsələləri ilə bağlı vaxt gələcək. Sizin sayənizdə qohumlar arasında çoxlu fikir ayrılıqları keçmişdə qalacaq. Mübahisə edənləri barışdırmağın yolunu tapacaqsınız. Sakit qalsanız, tələsik qərarlar verməsəniz, emosiyaların təsiri altında hərəkət etməsəniz, gözlənilməz hadisələrdən faydalanmağın yolunu mütləq tapacaqsınız. Tanımadığınız insanlarla ünsiyyətdə daha diqqətli olmalısınız. Bu, fikirlərinizi bölüşmək, təcrübə və narahatlıqlar haqqında danışmaq üçün yaxşı gün deyil. Qohumlara müraciət etmək daha yaxşıdır. Onlar sizi düzgün başa düşəcək və əla məsləhət verəcəklər.
Yaxın gələcəkdə xoş bir nəticə əldə etməyə imkan verəcək detallara diqqət yetirmək məsləhətdir. Bugün bəzi mürəkkəb və iri miqyaslı işləri öz üzərinizə götürsəniz, onlara olan marağınızı tez itirə bilərsiniz. Gün uzun müddət razılığa gəlmək mümkün olmayan insanlarla ünsiyyət üçün münasibdir. İndi bir-birinizi başa düşə, fərqləri aradan qaldıra və bundan sonra nə edəcəyinizə birlikdə qərar verə bilərsiniz. Ola bilsin ki, yaxın gələcək üçün planlar dəyişsin və siz buna sevinəcəksiniz. Bəlkə də hansısa xoş ailə hadisəsi ilə bağlı səfərə çıxmalı olacaqsınız. Adi həyat tərzinə müxtəliflik əlavə etmək fürsətindən istifadə edin. Çoxdan ziyarət etmək istədiyiniz yerə gedin, sizi çoxdan maraqlandıran bir işlə məşğul olun. Vacib bir mövzuda razılaşmaq istədiyiniz insanla görüşmək üçün əla gündür. Ciddi fikir ayrılıqları olmayacaq, bir-birinizə necə faydalı ola biləcəyiniz tez bir zamanda aydınlaşacaq. Uzun müddətli planları müzakirə edə, onları həyata keçirmək üçün hansı addımları atacağınıza qərar verə bilərsiniz. Bugün göstərilən uzaq görənliyə görə özünüzə dəfələrlə minnətdar olacaqsınız. Çox güman ki, yaxınlarınızla bağlı xoş xəbərlər alacaqsınız, ailədə xoş hadisələrlə bağlı olacaqlar. Çox sevinəcəyiniz gözlənilməz səfərlər istisna edilmir. Gün məhsuldar olacaq. Səhər aydın olacaq ki, görüləcək çox iş var və hər biri diqqət tələb edir. Çətin ki, nə isə təxirə salmaq olsun. Bir anda bir neçə məsələni həll etməli olacaqsınız, eyni zamanda heç nə unutmamağa və qarışdırmamağa, gözdən qaçmamağa qadir olacaqsınız. Yaxşı xəbərlər mümkündür. Günün ikinci yarısı mühüm məsələlərin müzakirəsi üçün mükəmməldir. Daha əvvəl ortaq dil tapmadığınız insanlarla belə danışıqlar apara biləcəksiniz. Yaxınlarınızı sevindirmək, sizin üçün xüsusilə əziz olan bir insanı xoş anlamda təəccübləndirmək şansı olacaq. Əqrəb. Asan və xoş bir gündür. Bir çox əqrəblər xüsusilə cəlbedici olacaqlar ki, bu da başqalarının diqqətindən yayınmayacaq. Yeni tanışlıqlar üçün əlverişli zamandır. Çoxlu faydalı əlaqələr qura və nüfuzlu havadarlar əldə edə biləcəksiniz. Mütləq bizneslə bağlı olmayan iri layihələrə başlamaq üçün yaxşı gündür. Qırılan münasibətləri bərpa etmək şansı olacaq, ancaq siz həqiqətən də insana ikinci şans vermək istədiyinizi düşünməlisiniz. Yalnız nəticə çıxarıb davranışınızı dəyişdirsəniz, eyni səhvləri təkrar etməkdən qaça bilərsiniz. Günün başlanğıcı maraqlarınızı və hobbinizi paylaşan insanlarla tanış olmaq üçün əlverişlidir. Söhbət üçün maraqlı mövzular, hər kəsin məmnuniyyətlə görəcəyi işlər olacaq. Siz nəinki yaxşı vaxt keçirəcəksiniz, həm də yeni bir şey öyrənəcəksiniz, tezliklə faydalı olacaq məlumatlar alacaqsınız. Daha sonra gündəlik fəaliyyətlər üçün yaxşı vaxt olacaq. Onlar yorucu və darıxdırıcı görünməyəcək, zəhmətinizin nəticəsindən razı qalacaqsınız. Yeni bir işi sınamağa dəyər. Bunun üçün vərdişlərdən imtina etmək və ya nə isə kökündən dəyişmək lazım deyil. Siz sadəcə qeyri-adi bir yemək bişirə, yeni marşrut üzrə gəzə, interyeri təzələyə bilərsiniz. Xoş ünsiyyət və maraqlı tanışlıq günüdür. Çoxlarında yaxşı təəssürat yaradacaqsınız və bunun üçün çox çalışmaq məcburiyyətində qalmayacaqsınız. Əvvəllər sizə qarşı mehriban olmayan insanlar səhv etdiklərini anlayacaq, hətta sizinlə dostluq etməyə çalışacaqlar. İntuisiyanız sizə onlarla yaxınlıq etməyin düzgün olub-olmadığını söyləyəcək. Çətin məsələlərin öhdəsindən mükəmməl gələcəksiniz, əvvəllər çox çətin görünən problemləri başa düşəcəksiniz. Axşam dərs üçün əlverişlidir. Bu zaman istənilən məlumatı tez təhlil edə biləcəksiniz. Gün biznes və planlar haqqında danışmaq üçün əlverişlidir. Əvvəllər yalnız öz fikirləri ilə maraqlanan insanlar da sizi dinləyəcəklər. Yeni köməkçilərin meydana çıxması mümkündür və bu, həyatınızı xeyli asanlaşdıracaq. Yaxşı ideyaları dəstəkləməyə hazır olanlarla bölüşmək imkanı yaranacaq. Bütün bunlar yaxın gələcəkdə çoxdan planlaşdırdığınız işi həyata keçirməyə kömək edəcək. Kiçik alışlar uğurlu olacaq, sizi və yaxınlarınızı nəyin sevindirəcəyini dəqiq biləcəksiniz. Siz israfçılığa meyilli deyilsiniz və xırda şeylərə vaxt və pul itirməyəcəksiniz. Kiçik uğursuzluqlara, anlaşılmazlıqlara fikir verməməyə çalışın. Bugün onlar yarana bilər, lakin çətin ki, sizə ciddi şəkildə mane ola bilsinlər. Davamlı olun və özünüzə inamınızı itirməyin, bu sizə çox işlərin öhdəsindən gəlməyə kömək edəcək.
Gün danışıqlar, potensial tərəfdaşlar və işə götürənlərlə görüşlər üçün münasibdir. Adətən, başqalarına şübhə ilə yanaşanlarda belə xoş təəssürat yaratmaq sizin üçün çətin olmayacaq. Günün ikinci yarısında maraqlı yerləri ziyarət etmək imkanı yaranacaq. Bugün tək başına hərəkət etsəniz, çox şeyə nail olacaqsınız. Yeni bir işə başlayarkən çətinliklərin yarana biləcəyindən qorxsanız belə, kömək və dəstək gözləmədən ilk addımları atmaq daha yaxşıdır. Tezliklə tərəfdaşlarınız olacaq, buna heç bir şübhə yoxdur. Gün sənədləri öyrənmək və işləri qaydaya salmaq, hesabatlar yazmaq, dəqiqlik və təfərrüata diqqət tələb edən işləri görmək üçün əlverişlidir. Elmi tədqiqat və yaradıcılıqla məşğul ola bilərsiniz, burada uğur şansları yüksəkdir. Təsir edə bilmədiyiniz vəziyyətlərə müdaxilə etməyin, bu dincliyinizi qorumağa kömək edəcək. Ox atan. Qeyri-adi şanslı gündür. Bütün səylərinizdə şanslı olacaqsınız. Ən çətin və tanış olmayan tapşırıqlar belə ilk cəhddə tamamlanacaq. Bəzi ox atanlar çoxdankı cəsarətli planlarını həyata keçirə biləcəklər. Etibarlı həmkarlarınız və çoxdankı dostlarınız köməyinizə gələcək. Nüfuzlu insanlarla görüş istisna deyil. Siz asanlıqla xoş təəssürat yaradacaq və gələcək üçün dəstək qazanacaqsınız. Günün ikinci yarısı yeni şeylər öyrənmək üçün əlverişlidir. Öyrəndiyiniz hər şey sizin üçün faydalı olacaq. Əldə etdiyiniz bacarıqların çoxu sizin mühüm rəqabət üstünlüyünüzə çevriləcək. Günün əvvəlində ətrafınızdakilarla səbirli və mehriban olmağa çalışın. Bu, boş mübahisələrdən, hamını narahat edəcək fikir ayrılıqlarından qoruyacaq. Faydalı işlər bir araya gətirəcək, şübhəsiz ki, hər kəs üçün maraqlı olan bir fəaliyyət qurulacaq. Günün ikinci yarısı sakit və məhsuldar keçəcək. Siz həm tanış problemlərin həllində, həm də tamamilə yeni bir işdə bacarıqlı olacaqsınız. Bu vaxt məişət texnikası, eləcə də təhsil, iş və hobbiniz üçün lazım olan hər şeyi almaq üçün əlverişli olacaq. Gözlənilməz mənbələrdən kiçik nağd pul daxil olmaları ehtimal olunur. Gün xüsusilə arzu olunan sahədə yaxşıya doğru nəzərə çarpacaq dəyişikliklər gətirə bilər. Yeni imkanlar açılacaq və siz onları əldən verməməyə çalışacaqsınız. Köhnə tanışlar maraqlı bir şey təklif edəcəklər və intuisiyanız sizə çox fikirləşmədən razılaşmalı olduğunuzu söyləyəcək və yanılmayacaqsınız. Həm iş, həm də istirahət səfərləri yaxşı alınacaq. Yolda xoş tanışlıqlar mümkündür və romantik bir hekayənin başlanğıcı istisna deyil. Başınızı itirməyəcəksiniz, ancaq yeni tanışlarınızdan birini tamamilə ofsunlayacaqsınız. Çox faydalı bir şey öyrənmək, tezliklə işə yarayacaq məlumatları əldə etmək imkanı olacaq. Siz diqqətlisiniz, heç nəyi gözdən qaçırmamağa çalışın. Yəqin ki, indi və yaxın gələcəkdə təcrübəsi dəfələrlə sizin üçün faydalı olacaq bir insanla tanış olacaqsınız. Ailə üzvləri ilə ünsiyyətdən həzz alın. Onlar sizin ideyalarınızı dəstəkləyəcək və özləri maraqlı bir şey təklif edəcəklər. Ev məclisləri yaxşı keçəcək. Romantik sürprizlər də daxil olmaqla çoxlu sürprizlər ola bilər. Əsəbləşməyin. Bu, duyğularınızı idarə etmək və sağlam düşüncənin səsini dinləmək bacarığınızdan çox şeyin asılı ola biləcəyi günlərdən biridir. Qəfil emosiyaların təsiri altında mühüm qərarlar qəbul etməyin. Və sirlərinizi tanımadığınız insanlarla bölüşmək arzu olunmazdır. Ancaq qohumlarla məsləhətləşmək faydalı olacaq, yəqin ki, necə hərəkət edəcəyinizi söyləyəcəklər. Potensial pul daxil olmaları mümkündür. Onlar gözlədiyinizdən daha az ola bilər, lakin faydalı olacaqlar. Planlaşdırılmamış alış-veriş etməyə, yaxınlarınızı sevindirməyə imkan verəcəklər. Təlaşdan çətin ki, xilas ola bilərsiniz. Bugün çox işiniz olacaq və çətin ki, hər şey dərhal nəticələnsin. Ancaq mümkün çətinliklər qorxutmayacaq və yolda yarana biləcək maneələri dəf etmək olar. Sizin optimizminiz başqalarını sevindirəcək. Şübhəsiz ki, sizi daha yaxından tanımaq, dostluq etmək istəyənlər olacaq. Gün bəzi kiçik məişət problemlərinin həlli üçün əlverişlidir. Bunları etməklə əhvalınızın yaxşılaşdığını mütləq görəcəksiniz. Həyatınızı və yaxınlarınızın həyatını asan və rahat etmək fürsətindən məmnun qalacaqsınız. Oğlaq. Bir az çətin gündür, amma sevincsiz deyil.
Səhər gücünüzü toplamaq və planlaşdırdığınız işlərə başlamaq çətin ola bilər. Ailə üzvləri işlərinizə qarışmağa çalışacaqlar və bu həmişə uyğun olmayacaq. Oğlaqların əksəriyyəti mühüm qərarlar verməkdən və ciddi işlərə başlamaqdan çəkinməlidirlər. Günortadan sonra hər şey yaxşılaşacaq. İş və ya bizneslə bağlı maraqlı təkliflər ala bilərsiniz, onları çox uzatmadan qəbul etməlisiniz. Səfərə başlamaq və ya uzun bir səyahət planlaşdırmaq üçün çox yaxşı vaxtdır. Dincəlin. Bugün çətin ki, ağır işlər üçün uyğun olsun, xüsusən də intuisiyanız sizə gözləməli olduğunuz deyəcək. Gündəlik işlərdən qaçmaq, bəzi maraqlı yerləri ziyarət etmək və ya yeni maraqlı bir şey etmək imkanı varsa, bunu etməlisiniz. Köhnə dostlarla və sizi yaxşı tanıyan digər insanlarla ünsiyyət qurmaq, hobbilərinizi və həyata baxışlarınızı bölüşmək xoş olacaq. Günün ikinci yarısı romantik görüş, xoşuna gəlmək istədiyiniz insanla görüş üçün münasibdir. Gün vacib işlərlə məşğul olmaq üçün münasibdir. Çətin vəziyyətdə qalanlara dəstək olmaq fürsəti yaranacaq və bunu əldən verməyəcəksiniz. Qeyri-adi tanışlıqlar, maraqlı görüşlər ehtimalı var, onların həyatınızda dərhal böyük dəyişikliklərə səbəb olma ehtimalı azdır, lakin onlar güclü təəssürat yaradacaq, maraqlı fikirlər təklif edəcəklər. Günün birinci yarısı nisbətən sakit keçsə də, ikinci yarısında təlaşdan çətin ki, yan keçsiniz. Bununla belə, sizi gözləyən narahatlıqlar son dərəcə xoş və ruhlandırıcı olacaq. Çoxlu maraqlı söhbətlər və xoş xəbərlər olacaq. Son zamanlar düşündürən suallara cavab alacaq və bundan sonra nə edəcəyinizi anlayacaqsınız. Xoş tanışlıqlar, haqqında çoxlu xoş sözlər eşitdiyiniz insanlarla görüşlər istisna deyil. Bəlkə də dostluq və ya romantik münasibətlərin başlanğıcı olacaq. Maliyyə məsələlərində böyük işlər görəcəksiniz. İntuisiya sizə pulu necə idarə edəcəyinizi, nəyə xərcləyəcəyinizi və nəyə qənaət edəcəyinizi söyləyəcək. Köhnə borcların sizə qaytarılması və ya əhəmiyyətli bir məbləğin sadəcə hesabınıza köçürülməsi mümkündür. Gün tanış işlərə diqqəti cəmləmək üçün mükəmməldir. Bugün onlar çox da darıxdırıcı görünməyəcək, hər şeyin öhdəsindən mükəmməl gələcəksiniz. Gələcək planları müzakirə etmək yalnız sizi anlayan və sizin nöqteyi nəzərinizi bölüşən insanlarla mümkün olacaq. Bəzi tamamilə zəruri alışlardan başqa satın almalara tələsməmək daha yaxşıdır. Bugün maliyyə məsələlərinin həllində bir qədər qeyri-ciddiliyə meyilli olacaqsınız, lazımsız yerə çox pul xərcləyə bilərsiniz. Şəxsi münasibətlərdə müsbət tendensiyaların təsiri üstünlük təşkil edəcək və bu, təbii ki, sizi sevindirəcək. Gün işgüzar ünsiyyət, iş planlarının müzakirəsi və peşəkar tapşırıqlar üçün mükəmməldir. Hətta əvvəllər heç bir ideyanızı dəstəkləməyən və həmişə tənqid üçün səbəb tapanlarla belə danışıqlar aparmaq asan olacaq. Sizin üçün karyera zirvələrinə yol açacaq əməkdaşlığın başlanğıcı istisna deyil. Köhnə dostlarla görüşməkdən həzz alacaqsınız. Bir zamanlar dəyər verdiyiniz münasibətləri bərpa etmək fürsəti yaranacaq. Bir zamanlar sizi çox üzən fikir ayrılıqlarından əsər-əlamət qalmayacaq. Günorta gəzinti və ya yeni marşrutla səyahət üçün əla vaxtdır. Bu, pozitiv qalmağınıza kömək edəcək. Dolça. Ziddiyyətli gündür. Məsuliyyətlərinizi laqeyd etmək kimi hiss edə bilərsiniz, lakin bu, həmişə yaxşı bir şey olmaya bilər. Bir az səy göstərmək və planlaşdırdığınız fəaliyyətlərə başlamaq daha yaxşıdır. Yavaş-yavaş prosesə qarışacaqsınız, əhvalınız yaxşılaşacaq. Bir çox dolçalar üçün başqaları ilə qarşılıqlı anlaşmaya nail olmaq çətin olacaq, lakin səbir və nəzakət ciddi münaqişələrdən qaçmağa kömək edəcək. Tədricən müsbət tendensiyaların təsiri üstünlük təşkil edəcək. Siz mənəvi yüksəliş hiss edəcəksiniz və baş verənlərdə çoxlu müsbət şeylər görəcəksiniz. Dostlar və yaxınlarınız sizə dəstək olmağa və kiçik sürprizlərlə sevindirməyə çalışacaqlar. Günə vacib məsələləri müzakirə etməklə başlamayın. Ən azı bir neçə saat gözləyin və o zaman başqaları ilə danışıqlar aparmaq daha asan olacaq. Son zamanlar çox düşündüyünüz suallara cavab tapa biləcəksiniz. Gözlənilməz qarşılaşmalar istisna edilmir. Günün ikinci yarısı yeni bir işə başlamaq üçün münasibdir. İntuisiyanız şübhəsiz ki, sizə nəyə diqqət edəcəyinizi söyləyəcək. Nağd pul daxil olmaları, həmçinin hədiyyələr və xoş sürprizlər ola bilər. Gün ünsiyyət üçün əlverişli olacaq.
Bir çox iti küncləri hamarlaşdıra, hər kəsi narahat edən fərqlərə son qoya biləcəksiniz. Köhnə əlaqələri bərpa etmək imkanı olacaq. Əgər kiminləsə fikir ayrılığınız varsa və vəziyyəti düzəltmək istəyirsinizsə, indi bunu etməyə çalışın. Yaradıcılıq və təxəyyül tələb edən işlərlə məşğul olmaq gözəl olacaq. Siz improvizasiya etmək və yeni üsulları sınamaq fürsətindən zövq alacaqsınız. Günün ikinci yarısı romantik görüş, sevdiyiniz insanla ünsiyyət üçün münasibdir. Həddindən artıq işdən çəkinməyə çalışın. Yığılmış yorğunluq əhvalınıza pis təsir edə, sizi daha əsəbi və səbirsiz edə bilər. Buna görə də istirahət etmək, yüngül və xoş bir iş görmək faydalı olacaq. İşləri təxirə salmaq imkanı varsa, bunu etməlisiniz. Gün sizi nəinki yaxşı tanıyan, həm də həqiqətən də anlayan köhnə dostlarla ünsiyyət üçün əlverişlidir. Birlikdə nə edə biləcəyinizi düşünün. Bir vaxtlar sizi birləşdirən köhnə hobbinizi xatırlamaq çox faydalı olacaq. Gün ünsiyyət üçün çox əlverişli olacaq. Əvvəllər heç kimlə yola getməyən insanlara belə yanaşma tapacaqsınız, çoxlarında ən xoş təəssürat yaradacaqsınız. Yeni müttəfiqlər və köməkçilər tapmaq, çox şeyin asılı olduğu nüfuzlu insanlarla birgə hərəkətlər barədə razılığa gəlmək mümkün olacaq. Bəzi orijinal ideyalar, dostlarınızla tezliklə həyata keçirəcəyiniz qeyri-adi planlar meydana çıxacaq. Köhnə əlaqələri bərpa etmək, mübahisə etdiyiniz şəxslərlə barışmaq fürsəti yaranacaq. Sevdiklərinizi daha yaxşı başa düşəcəksiniz. Məlumatlı qərarlar və yaxşı düşünülmüş hərəkətlər günüdür. Nəsə plana uyğun getməsə belə, çətin vəziyyətdə hərəkət etmək üçün soyuqqanlılığı qoruya biləcəksiniz. Lazımsız narahatlıqlardan, mənfi məlumatlardan qaçmağa çalışın. Yaxınlarınızın dəstəyinizə ehtiyacı ola bilər və siz bundan imtina etməyəcəksiniz. Ailədə bəzi xoş hadisələr ola bilər, qohumlarla ünsiyyət xoş olacaq. Nağd pul daxil olmaları ola bilər. Bəzi planlaşdırılmamış alışlar edə bilərsiniz, onlar uğurlu olacaq. Balıq. Olduqca əlverişli gündür. Siz sakit və ağlabatan olacaqsınız ki, bu da ən mürəkkəb işləri belə həll etməyə kömək edəcək. Bir çox balıqlar yaşlı qohumların məsləhətlərinə qulaq assalar yaxşı olar. Yaxınlarınızın işləri ilə məşğul olmaq üçün planlarınızı bir müddət təxirə salmalı ola bilərsiniz, lakin bu çətin və ya ağır olmayacaq. Axşam tək başına və ya sevilən birinin yanında qısa səfərlər üçün idealdır. Qonaqları qəbul etmək də çox sevinc gətirəcək, xüsusən də ümumi iş və ya yaradıcı maraqlarınız varsa. Dözümlülük əvvəllər demək olar ki, ümidsiz görünən işlərin öhdəsindən gəlməyə kömək edəcək. Keçilməz bir maneə ilə qarşılaşdıqda bir dəfə təxirə saldığınız işə qayıtmaq faydalı olacaq. Bugün ulduzların dəstəyi sayəsində uğur qazana biləcəksiniz. Köhnə tanışlar da kömək edəcək, bu barədə onlardan xahiş etməyə belə ehtiyac yoxdur. Bununla belə özünüzdən mümkün olmayanı tələb etməmək vacibdir. Gününüzü elə planlaşdırın ki, istirahət üçün kifayət qədər vaxt olsun, xoş ünsiyyət, sizi ruhlandıran bəzi yorucu olmayan fəaliyyətlər qura biləsiniz. Sağlamlıq prosedurları nəzərə çarpan effekti verəcək. Gün şəxsi münasibətlər baxımından çox əlverişli olacaq. Ətrafınızdakı insanlar cazibədarlığınıza laqeyd qala bilməyəcəklər. Hətta əvvəllər heç kimi bəyənməyənlər də sizinlə ünsiyyətdən ilsunlanacaq. Romantik davamı olacaq tanışlıqlar istisna edilmir. Əvvəllər yalnız dostluq xarakteri daşıyan münasibətlərdə yeni notlar səslənə bilər. Pulla ehtiyatlı olmaq lazımdır. Yaxşı alış-veriş etmək şansınız olacaq, ancaq vaxtında dayanmasanız, lazımsız şeylərə əhəmiyyətli bir məbləğ xərcləmək riski daşıyacaqsınız. Gün sakit və əlverişli olacaq. Bunun hər hansı bir əlamətdar hadisə və böyük dəyişikliklər gətirəcəyi ehtimalı azdır, amma sevinç üçün səbəblər mütləq olacaq. Ola bilər ki, bugün istedadlarınız üçün gözlənilməz istifadə tapacaqsınız. Bu, başqalarını xoş anlamda təəccübləndirəcək, çoxları sizi daha yaxından tanımaq istəyəcək. Yeni dostlar qazanmağınız mümkündür. Yaxşı sövdələşmələr ola bilər. Pulla əlaqəli hər işdə intuisiyanıza arxalana bilərsiniz. Bu, sizi ruhdan salmayacaq. Bu, hətta əvvəllər ticarət fəaliyyəti ilə məşğul olmayanlara da aiddir. Xüsusilə intuisiyanıza diqqətlə qulaq asmağa dəyər. Bugün onun məsləhətləri sizin üçün çox faydalı olacaq.
Onların sayəsində nə işdə, nə də şəxsi münasibətlərdə səhv etməyəcəksiniz. Əvvəllər alınmayan işlərin öhdəsindən yaxşı gələcək, hər kəs üçün vacib olan suallara cavab tapacaqsınız. Biznes sferasında yaxşılığa doğru dəyişikliklər mümkündür. Heç gözləmədiyiniz yerdə nəzərə çarpacaq uğur qazanacaqsınız. Əvvəllər çətin olan işlərin öhdəsindən mükəmməl gələcəksiniz. Boş vaxtınızı da səmərəli keçirəcəksiniz. Yeni bir şey öyrənmək, tezliklə işə yarayacaq bir şey öyrənmək fürsətiniz olacaq. Onu əldən verməyin. Çətin bir işi öhdənizə götürmək istəyəcəksiniz. Özünüzü bu həzzdən məhrum etməyin. Bugün mütləq uğur qazanacaqsınız, başqalarının çoxdan bacarmadıqları işlərin öhdəsindən gələcəksiniz. Çoxları sizin ideyalarınızı bəyənəcək, onların həyata keçirilməsində kömək etmək istəyənlər mütləq olacaq. Bəlkə də əməkdaşlığın başlanğıcı sayəsində peşəkar mövqeyinizi nəzərə çarpacaq dərəcədə gücləndirəcəksiniz. Gün idman və açıq hava fəaliyyəti, həmçinin sağlamlıq təmrinləri üçün münasibdir. Bütün bunlar sizə daha şən və enerjili hiss etməyə kömək edəcək və əhval-ruhiyyəniz nəzərə çarpacaq dərəcədə yüksələcək. Təsdiqlənməmiş məlumatlara qarşı diqqətli olun, çaşdırıcı ola, düzgün qərar qəbul etməyinizə mane ola bilər.